Sentences that can be or cannot be changed into the passive voice. Məchul növə çevrilə bilən, çevrilə bilməyən cümlələr. Bu nə deməkdir? Ümumiyyətlə, biz məlum növdə olan cümlənin quruluşu nədir əsasən? Mübtəda, xəbər və obyekt. Yəni, obyekt olmalıdır ki, o keçsin cümlənin əvvəlinə, subyekt də aradan çıxsın, sonda bayna verilsin və yaxud da verilməsin. Deməli, bu cümlədə obyekt olmalıdır. Olmalıdır ki, can be olsun, yəni məchul növə çevrilə bilsin. İndi bizdən can be istəyirsə, bizə nə lazımdır? Feildən sonra nə lazımdır? Obyekt. Və sualımız əsasən belə olur. You can hear, eşidə bilərsən. What və whom suallarına cavab verirsə, deməli o nədir? Can be-dir o cümlə. Məsələn, you can hear, eşidə bilərsən. Nəyi? Nə? Məsələn, musiqi. Ümumiyyətlə, belə də baxa bilərsiniz. Z artiklına gəlibsə, deməli nədir o? Obyektdir. İstisnamız da var, indi onu da deyəcəm. Deməli, biz can be-ni götürdük. Keçdik 2-yə. Students were happy, xoşbəxtdirlər. Şairlər. Necədirlər də, yəni. What və whom sualına cavab yoxdur burada. Və belə deyək də, özündən sonra da sifət gəlib. Ona görə bu cannot be-dir. Keçək 3-ə. Suddenly the wild animal came close. Bax, wild animals, bu bizim mübtədamız. Bu bizim xəbərimiz, came. Özündən sonra var obyekt halda olan əvəzlik və yaxud da isim, z artiklından, artiklından, heç bir şey, sadəcə close, yaxına. Deməli, bu cannot be-dir. The scientists carry out new experiments. Baxın, bu obyektdir. Yeni təcrübələr, alimlər, yeni təcrübələr denədilər. Cavabımız nədir? Nəyi? Yeni eksperimentləri 1 və 4. A variantı. Which sentences cannot? Orada can be deyirdi, indi cannot be deyir. Onun o əksinə olanı götürürük. Yəni, burada isim var, görürsünüz, a novel. Bunu çıxıram, bu cannot be-dir. Can be-dir daha doğrusu. A variantında feildən sonra bax, zərf gəlib. Bu cannot be götürürük. Water evaporates, su buxarlanır. Nə zaman? Nə zaman sualına cavab verirsə, bu cannot be-dir. Harada sualını deyirsə, bu cannot be-dir. Ümumiyyətlə, 1 ilə 3 cannot be-dir. 4-də baxın, Nick is fixing. Nick təmir edir. Nə? Stulları, nəyi, yəni? Cavabımız olur 2, daha doğrusu 1 və 3, Y variantı. Bunlar cannot be-dir. Yenə də cannot be istəyir bizdən. Nə olmalı deyil özündən sonra? İsim olmalı deyil. Məsələn, deməli, a flock of birds is flying, uçur. Haradan? Yəni, over our, başımızın üzərindən. Bizə bu sual lazım deyil. Və yaxud da belə baxın. Xəbərdən sonra gələn over our heads. Düz deyil. We laughed and couldn't talk for a few minutes. Var, talk xəbərimdir, ən son xəbərim. Ondan sonra gələn söz önüdür, zaman zərfidir, gəlməlidir. Bu da cannot be-dir. Bu da cannot be-dir. 1 ilə 2. 3-də baxın, a few songs. Z artiklına gəlib, a few-dan sonra isim gəlib. Bunlar can be-dir, ikisi 3 ilə 4. Cavab olur 1 və 2, D variantı. Keçək 4-cü suala. 4-cü sualda Fred and Mary cannotları istəyir, yəni baxın, çevrilə bilməsin, yəni obyekt olmasın. Fred and Mary went, getdi, hara? Baxın, düz istəyirəm, yer zərfidir. Bizə zərf lazım deyil, bu cannotdur. I brought my laptop, aldım. Nəyi? Laptopdur, nədir onu? Yəni, bu obyektdir, cümlənin əvvəlinə gələ bilər. Bu can be-dir, bizə cannot be lazımdır. Nick have been to man, olub deyir, harada? Cannot be-dir. I took off, mən çıxardım. Nəyi? Eynəklərimi. Və yaxud da my glasses, görürsünüz, gəlib. Bu cümlənin əvvəlinə keçə bilər obyektdir. Cavabımız olur 1 və 3, B variantı. Keçək 5-ci suala. This writer has become famous. Become gördüsə, bu ümumiyyətlə cannot be kimi götürün. The enemy occupied, işğal etdi. Bizim ərazilərimizi. Deməli, bizim ərazilərimiz işğal olunub deyə bilərik. 2 can be-dir. 3-də these flowers grow best. Sifət gəlib, olmaz. Bu da cannot be-dir. You can use this computer. This computer cümlənin əvvəlinə keçə bilir, obyekt haldadır. 2 və 4 can be-dir. 1 və 3 cannot be-dir. Cavab olur C variantı. Keçək 6-cı suala. We have already packed. Biz artıq yığmışıq. Nəyi? Our things. Yəni, bu cümlənin əvvəlinə keçə bilir. Bəs yaxşı işarələmədim. Deməli, bu can be-dir. 1. Ted has to apologize. Üzr istədi. Nəyə görə? For being rude. Bu da cümlənin əvvəlinə gələ bilməz. Bu cannotdur. The packets were lying. Sərilib, yəni bağlamalar. Harada? On the table. Bu yer zərfidir. Bu cannotdur.
Marilyn will make another attempt. Başqa bir cəhd edəcək, addım atacaq. Deməli, bu doğrudur. Cavab 1 və 4 olur. C variantı. 7-ci sualda I was flying on the sofa and thinking. Uzandım. Hara? Divanın üzərinə. Bu yer zərfidir. Cannotdur. Bunu götürürük. The water level is rising. Qalxır. Gündən günə. Bu da cannotdur. Cavab 1 və 2 olur. Y variantı. Keçək 8-ci suala. They have been playing since afternoon. Oynayırlar. Since afternoon yer zərfidir. Ümumiyyətlə obyekt deyil. Daha doğrusu zaman zərfidir since. Bir cannotdur. Someone was coughing loudly. Bu da. Burada da yəni obyekt halda olan əvəzlik və yaxud da isim yoxdur. Loudly zeyd ucadan zərfdir. The boss introduced a new comer to us. Bir boss bizə təqdim etdi yeni gələni. Burada var kəmbidir. We meet different people. Burada da var. 1 və 2 cannot bir də cavab olur D variantı. 9-cu suala gəldik. Which sentences cannot be changed into the passive voice? Hansılar məchul növə yenə də çevrilə bilmir. Baxın, bir də we grows unusual plants. Bu kəmbidir. Baxan kimi deyirsiniz ki, unusual plants are grown olacaq by Mike. Bu doğrudur, kəmbidir. Bizə cannot lazımdır. The baby is growing quickly. Baxın, feildən sonra zərf gəlib. Bunu avtomatik cannot bir götürün. Marilyn has got the flu. Belə baxanda görürsən ki, Z artiklından gəlib, tez götürərdin də bunu, keçirərdin cümlənin əvvəlinə. Amma qrip tutulmur insanlar tərəfindən. İnsanlar qripə tutulur. Ona görə bu da cannotdur. 2 və 3 olur cavab. D4-də I have brought you a copy of the textbook. Bu keçə bilir cümlənin əvvəlinə obyekti var. Cavabımız olur 2 və 3. Gələk 10-cu suala. 10-cu sualda siz tapırsınız ki, hansı cavabdır 10-cu sualda, əgər başa düşmüsünüzsə.